Aziz izleyiciler, bu videomuzda 10. sınıf riyaziyyat din kitabından ve trigonometriya mövzusundan toplama düsturları ve onların neticeleri mövzusunun A variantını işleyeceğiz. Birinci tapşırığa baxaq. 2 cos kvadratı alfa çıxaq cosinus 2 alfa bu da bərabərdir. Bilirik ki cos 2 alfa bərabərdir cos kvadratı alfa minus sin kvadratı alfa. Ve bunları da yerine yazacağız. Qabaqda da mənfi var. İşare değişecek. 2 cos kvadratı alfa minus cosinus kvadratı alfa. Üstüne gel sin kvadratı alfa. O da bərabərdir. 2 cos kvadratından bir cos'u çıxsaq. Qalır cos kvadratı alfa. Üstüne gel sin kvadratı alfa. Bu da əsas eynilikdir. 1'e bərabərdir. B variantı. Sonra ikinciyə baxaq. Sinus 2 alfa üstüne gel sin alfa minus cos alfa kvadratı. Sinus 2 alfanı açırıq. 2 sinus alfa cosinus alfa. Üstüne gel mühtərzənin için müxtəsər bulma düsturu şeklinde açırıq. Sinus kvadratı alfa minus 2 sinus alfa cosinus alfa. Üstüne gel cos kvadratı alfa. Bu da bərabərdir. 2 sin alfa cos alfa ilə müsbətlə mənfi getdilər. Qalır sinus kvadratı alfa. Üstüne gel cosinus kvadratı alfa. Bu da əsas eynilikdir. 1'e bərabərdir. Y variantı. Sonra keçirik üçüncüyə. Üçüncüdə deyir ki cosinus 3 pi bölünsün 4. Üstüne gel cosinus pi bölünsün 8 ifadəsini hasil şəklində göstərin. Hasil şəklində göstərmək üçün cəmin hasilə keçmə düsturundan istifadə edəcəyik. Ancaq əvvəlcə cosinus bu birinci kəsrin sürətlə məxrəcini 2-yə vururam ki, kəsrin hər iki kəsrin məxrəci 8-ə bərabər olsun, hesablama asan olsun deyə. Bunların cəmi bölünsün 2 6 pi üstəgəl 8 pi bölünsün 8 bölünsün 2 vurulsun cosinus 2. Baktığımıza göre D variantıdır. Sonra dördüncüye geçecek. Sinus 3 alfa üstte gel sinus 5 alfa beraberdir. Diğer ifadesini hasil şeklinde gösterin. Yine cemin hasile keçme düsturundan istifade edeceğiz. Bir defa bunların cemi bölünsün 2. Bir dəfə də bunların fərqi bölünsün 2. Səkkiz alfa bölünsün 2. 4 alfa eləyir. Burada kosinus 3 alfadan 5 alfanı çıxanda mənfi 2 alfa böləndə 2-yə mənfi alfa eləyir. Ancaq kosinus cüt funksiya olduğundan mənfini udur. Ona görə də cavab 2 sinus 4 alfa kosinus alfa. Demək C variantıdır. 5-ciyə baxaq. Sinus alfa çıx sinus beta bölünsün kosinus alfa çıxaq kosinus beta. İfadəsini sadələşdirin. Yenə fərqin hasilə keçmə düsturundan istifadə edəcəyik. 2 sinus alfa minus beta bölünsün 2 kosinus alfa üstə gəl beta bölünsün 2. Məxrəcdə də kosinuslarım fərqidir. Mənfi 2 sinus alfa üstə gəl beta bölünsün 2. Burasın sinus alfa minus beta bölünsün 2. Bu da bərabərdir.
sinüs alfa çıxaq beta ilə ixtisar gedirlər. Qalır 2 ilə də 2 gedir. Qalır kosinus beta bölünsün 2. Məxrəcdə qalır mənfi sinüs alfa üstə gəl beta bölünsün 2. Bu da bərabərdir. Mənfi kotangens alfa üstə gəl beta bölünsün 2. 5-ci də Y variantıdır. Altıncıya keçək. 2 sinus alfa kosinus 2 alfa ifadəsini cəmək keçirin. Bu da hazır düsturdur. 2 vurulsun. 2-də 1. Bir dəfə bunların cəmi alfa ilə 2 alfanın cəmi 3 alfa. Üstə gəl. Alfadan 2 alfanı çıxırıq. Sinus mənfi alfa. Bu da bərabərdir. İkilər ixtisar getdi. Sinus 3 alfa. Sinus tək funksiyadır. Ona görə çıx sinus alfa olur. Bu da ki C variantıdır. Yedinci də kosinus alfa üstə gəl. Kosinus 3 alfa bölünsün. Sinus alfa üstə gəl. Sinus 3 alfa. Bərabərdir. Yenə ifadəsini deyir sadələşdirin. Cəmin hasilə çevirmə düsturundan istifadə edəcəyik. Kosinus bunların cəmi alfa üstə gəl 3 alfa bölünsün 2. Sonra kosinus bir dəfə bunların fərqi bölünsün 2. Dörd alfa 2-yə böldük 2 alfa kosinus. Demək 2 alfa mənfi 2 alfa böldük 2-yə. Alfa mənfi kosinus cüt funksiyada alfa edir. Fərqi yoxdur. 4 alfa 2-yə böldük 2 alfa. Yenə kosinus mənfi alfa o da alfa edir. Kosinus alfalar gedir. 2-lər də gedir. Qalır kosinus 2 alfa bölünsün sinus 2 alfa. Bu da bərabərdir. Kotangens 2 alfa. 7-ci də ilə A variantıdır. 8-ciyə keçək. Kosinus 72 dərəcə. Kosinus 18 dərəcə. Minus sinus 72 dərəcə. Sinus 18 dərəcə. İfadəsinin qiymətini hesablayın. Bu da bilirik ki, kosinus 72 üstə gəl 18 deməkdir. O da bərabər də kosinus 90 dərəcə. Kosinus 90 dərəcədə də 0-a bərabərdir. 8-ci misalın cavabı 0-dır. 9-a baxaq. Deyir, tangens alfa 1-ə bərabərdir. Tangens beta 3 bölünsün 2-yə bərabərdir. O da 1,5 yazaq. Hesablanmamız asan olsun. Beta ifadəsinin deyir qiymətini hesablayın. Bir qalsın yerində. Tangens alfa üstə gəl betanı açaq. Tangens alfa üstə gəl tangens beta. 1 minus tangens alfa vurulsun. Tangens beta. O da bərabərdir. 1 minus tangens alfanı 1 verib yazıram yerinə. Tangens betanı 1,5 verib yazıram yerinə. Sonra məxrəcdə də verilənlər yerinə yazsın. İki mənfi müsbət edir. 10 bunu artırdım 10 bunu. 25-i 5-ə böləndə 1. O da bərabərdir 6.
Dokuzuncu da cevap 6 eləyir. İndi 10-cuya baxaq. Uyğunluğu müəyyən edindi. Bu da bilirik ki sinus 45 dərəcə üstə gəl 15 dərəcədir. Bu da bərabərdir sinus 60 dərəcə. Sinus 60 dərəcədir. Kök altda 3 bölünsün 2-dir. Bu da B variantıdır. İkincinə baxaq. Bu da kosinus 45 üstə gəl 15 dərəcənin açılışı idi. Bu da 2 dəbrə bərabərdir. A variantıdır. Üçüncüyə baxaq. 2 sinus kvadratı 15 dərəcə minus 1. Bu da bərabərdir. Burada dərəcə azaltma düsturundan istifadə edirik. Sinus kvadratı alfa bərabərdir. 1 minus cos 2 alfa bölünsün 2. İndi bu düsturdan burada istifadə edirik. 2 vurulsun. 1 minus cosinus 2 alfa. Yəni cosinus 15'in 2 qatı 30 dərəcə bölünsün 2 minus 1. 2-lər ixtisar getdi. Burada da qalır 1 minus kosinus 30 çıx 1. O da bərabərdir. Birer de islah getdi. Qaldı. Mənfi cos 30. O da bərabərdir. Mənfi kök altda 3 bölünsün 2. Bu da D variantıdır. Və 10-cu da variantlar belə oldu. 1-ciyə 1, 2-ciyə A, 3-cüyə D variantı uyğun gəldi. Bu videomuzun da sonuna çatdıq. Videolarımızın sizə faydası olursa kanalımıza abone olup videomuza like atmayı unutmayın.